Artıq övladlığa uşaq götürmək istəyənlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə elektron qaydada müraciət edərək bir sıra prosedurlardan keçməli olacaqlar. Çünki övladlığa götürmə ilə bağlı bir sıra məsələlər, tənzimləmələr və əməliyyatlar, mexanizmlər üzrə səlahiyyətlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə verilib. Məsələ ilə bağlı ötən müddət ərzində nazirlikdə yaradılmış xüsusi işçi qrupu da fəaliyyət göstərir. Yenilik olaraq Nazirliyin mərkəzləşdirilmiş elektron informasiya sistemində valideyn himayəsinə məhrum olmuş uşaqlar və övladlıq alt sistemi, övladlığa götürmə alt sisteminin yaradılmasıdır. Bu alt sistemin yaradılması bu sahədə ölkə vahid elektron uçotun aparılması deməkdir. Yəni indiyə qədər belə deyək də bu prosesdə iştirak edən hər bir dövlət orqanının avtonom şəkildə hər biri özü üçün uçot aparırdısa və həmin uçot mərkəzləşmiş qaydada da aparılırdısa məlumatların təqdim edilməsi ilə daha çox kağızlaşıcılarda. Artıq bu çox real vaxt rejimində vahid bir belə deyək də elektron informasiya sistemində, nazirin bayaq qeyd etdiyim alt sistemində aparılacaq. Aidiyyatı qurumlar hansılar ki, bu prosesdə iştirak edir. Uşağın tapılması, yerləşdirilməsi, nə bilim uşağınla müəssisədə görülmüş işlər, uşağın tibbi vəziyyəti ilə bağlı aparılmış o dispanserizasiya üzrə məlumatlar və digər məlumatlar hamısı həmin məlumatı hər bir uşaq üçün açılmış şəxsi iş üzrə elektron bazalarda yerləşdirəcəklər. Bundan başqa xüsusi bir belə deyək, internet portal yaradılacaqdır ki, həmin portal vasitəsilə də övladlığa götürməklə bağlı müraciətlər o portaldan olacaq. Yəni hər hansı bir şəxs övladlığa uşaq götürmək istəyirsə, həmin portala daxil olaraq qeydiyyatdan keçəcək, özünü dəyərləndirmə aparacaq, konvensiyanın tələblərinə uyğun olaraq hüquqları var, yoxdur və yaxud hansı məlumatlar lazımdır, hansı məlumatlar çatışmır və nazirlik belə deyək də bu sahədə olan öz təcrübəsindən irəli gələrək bu sistemin tam avtomatlaşdırılmasına çalışacaq ki, vətəndaş tərəfindən daha az məlumatlar kağızlaşıcılarda versin. Övladlığa uşaq götürmək istəyən valideynlərin yalnız müraciətlə işləri bitmiş hesab olunmur. Çünki bu zaman artıq övladlığa veriləcək uşaqların da fikirləri önəm kəsb edəcək. Bundan başqa bir sıra tələblər də mövcuddur ki, bu da neqativ halların yaşanmamasına hesablanıb. Hər bir şəxs saytda qeydiyyatdan keçəndə uşaq götürmək istəyən valideyn namizəd. Valideyn namizəd özünün kriterlərini qoyacaq, yəni yazacaq da. Orada müəyyən bir çox kriterlər var, çox sayılıdır. Və uşaqla bağlı istəklərini yaza bilər. Və eyni zamanda qanunvericiliklə artıq müəyyən bir məsələlər var ki, hansı ki o tələblər var da, yaş tələbləri, gəlir tələbləri, məhkumluğun olub-olmaması, hər hansı xəstəliyin olub-olmaması. Bunlar uyğun olduğu təqdirdə həmin valideynin müəyyən kriterləri, uşağın da müəyyən kriterlərinə uyğun gəlməlidir. Yəni uşaq da məsəl üçün ya ola bilər ki, öz istəyini bildirsin ki, necə bir valideyn istəyir, hansı rayonda bir valideyn istəyir, hansı dildə danışan bir valideyn istəyir və yaxud da hansı milliyyəti olan bir valideyn istəyir. Yəni müəyyən bir kriterlə olacaq. O seçim olduğu təqdirdə həm uşağın istəkləri, həm də valideyn istəkləri uyğunlaşdırması aparılacaq, matching aparılacaq. Və ola belə deyək də burada yanaşma artıq uşaqdan valideynə doğrudur. Yəni nazirlik bu mexanizmə ilə qurulacaq ki, hər bir uşağa görə layiqli valideyn. Yəni biz baxacağıq və sistem olaraq baxılacaq ki, bu valideyn namizəd bu uşağa uyğundur yoxsa yox, layiqdir yoxsa yox. Daha əvvəlki kimi yəni növbəm çatdı, gəlin uşaq götürün prinsipi ilə deyil. Əgər o uşağa həqiqətən də layiqli valideynsənsə, müəyyən bir imtihan kurslardan keçəcəklər, təlimlərdə iştirak edəcəklər, həmin təlimlər üzrə nəticələrinə görə qiymətləndiriləcəklər, eyni zamanda uşaqla görüşlər aparılacaq müşahidələr altında və yaxud da müşahidəsiz. Yəni bütün bunların nəticəsində əgər qənaətə gəlinsə ki, həqiqətən də uşağa layiqli ailədir və uşağa verilməsi məsələsinə baxılacaq. Təbii ki, burada bir proses çox böyükdür və burada biz daha çox da düşünürük ki, burada bu prosesdə subyektiv amillər arada olmasın, məmur subyektivliyi olmasın ki, hər hansı bir neqativ hallar müşahidə olunmasın. Nəzərə alsaq ki, Azərbaycanda övlad götürmək istəyən xarici ölkə vətəndaşları olan ailələr də var. O zaman bu uşaqların sonrakı taleyi necə olacaq? Nazirlik bunun üçün hansı tədbirlər görəcək? Azərbaycan övladlığa götürməklə bağlı Haqa konvensiyasını ratifikasiya edib. Yəni bu konvensiyanı ratifikasiya edən ölkələr arasında övladlığa götürmə məsələləri bu Haqa konvensiyasının prinsipləri ilə nizamlanır. Təbii ki, hər hansı bir vətəndaş Haqa konvensiyasını ratifikasiya etmiş ölkənin vətəndaşı uşağı götürmək istəyirsə, nazirlik olaraq biz artıq bu işi biraz da irəli aparmağa çalışacağıq. Yəni burada ola bilər ki, yəni həmin ölkədə olan aidiyyatı qurum hansı ki övladlıqla məşğuldur, həmin təşkilatlar da iki tərəfli münasibətlər qurulsun və həmin o münasibətlər çərçivəsində
çərçivəsində artıq o monitorinq tədbirləri aparılsın. Və belə deyək də, övladlıq götürmə ilə bağlı məsələlər bir çox ölkələrdə artıq formalaşmış, belə deyək də, yetişmiş bir mexanizmlərdir. Orada müəyyən bir üçüncü tərəf təşkilatlar, qeyri-hökumət təşkilatları iştirak edir ki, hansı ki, həmin o valideynlərin hüquqlarına baxırlar, o valideynlər nə dərəcədə o hüquqlarını reallaşdırdığına baxırlar, icra etdiyinə baxırlar. Yəni burada belə deyək də, mexanizmlər, rıçaqlar çoxdur. Yəni biz bunların üzərində də belə deyək də, iş aparacağıq. Qeyddəki Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi elektron əməliyyatları həyata keçirməyi bacarmayan ailələri də nəzərə alıb. Belə ki, həmin ailələr Nazirliyin müvafiq qurumlarına müraciət edərək bu prosedurda iştirak edə biləcəklər.